İşğaldan azad edilmiş ərazilərdə icra olunan yol infrastruktur layihələrindən biri Xudafərin, Qubadlı, Laçın və Xanlı Qubadlı avtomobil yollardır. Başlanğıcını Hacı Qabul, Mincivan, Zəngəzur, Dəhlizi magistral avtomobil yolunun Xudafərin su anbarı yaxınlığından keçən hissəsindən götürən Xudafərin, Qubadlı, Laçın avtomobil yolunun uzunluğu 66 kilometr təşkil edəcək. Söz gedən yolun Xanlıq yaşayış məntəqəsindən ayrılarak Qubadlı şəhərinə qədər 17 kilometr uzunluğunda yeni avtomobil yolunun da inşası nəzərdə tutulub. Layihələndirilən yolların ümumi uzunluğu 83 kilometrdir. Xudafərin Qubadlı Laçın və Xanlı Qubadlı avtomobil yolları Qarabağın inkişaf planı nəzərə alınmaqla 4 hərəkət zolaqlı olmaqla birinci texniki dərəcəyə uyğun olaraq inşa edilir. Hazırda Xudafərin Qubadlı Laçın avtomobil yolunun Xudafərin su anbarı və Xanlıq yaşayış məntəqəsi arasında olan hissəsində tikinti işləri davam etdirilir. Tikintini Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin 37 nömrəli yol istismarı məhdud məsuliyyətli cəmiyyəti ilə su padratı şirkət olaraq yol tikintisi sahəsində ixtisaslaşmış və ölkəmizdə indiyədək bir neçə layihəni uğurla tamamlamış Türkiyənin Polat Yol Yapı Sənaye və Ticaret anonim şirkəti birgə icra edir. Yolun tikintisinin qısa müddət ərzində icra edilməsini təmin etmək məqsədi ilə Xanlıq yaşayış məntəqəsi yaxınlığında yeni düşərgə inşa edilir. Düşərgədə asılı beton zavodu, maşın mexanizmlərin saxlanılması və xidməti üçün xüsusi ərazi, həmçinin işçilər üçün hər bir şəraiti olan ofis, yeməkxana və dincəlmək üçün yerlər qurulur. Bir sözlə, ərazidə geniş miqyaslı mobilizasiya işləri aparılır. Hazırda Xudafərin Qubadlı Laçın avtomobil yolunun 36 kilometrlik hissəsində torpaq işləri aparılır. Tikinti norma və standartlarına uyğun olaraq yol əsasının və yatağının deformasiya uğramı yararsız quruldu. Həmçinin torpaq yatağının genişləndirilməsi üçün bitki qatının və yararsız hissələrin qazılaraq çıxarılması işləri görülüb. Xüsusi texnikaların istifadə olunmaqla yolun genişləndirilərək profilə salınması və birinci texniki dərəcəyə uyğun 21.5 metr enində yeni torpaq yatağının inşası işləri həyata keçirilir. Yeni inşa edilən yollar boyunca layihəyə uyğun suların ötürülməsini təmin etmək məqsədi ilə dairəvi borular və düzbucaqlı su keçidləri, həmçinin zəruri olan yerlərdə 5 yeni avtomobil körpüsünün inşası işləri də icra olunur. Artıq qeyd edilən körpülərdən birinin inşasına staf verilib. Hazırda sıvay qazılma işləri aparılır. Bununla yanaşı tikiləcək yolun ətraf mühitə, o cümlədən faunaya mənfi təsirini azaltmaq məqsədilə heyvanlar üçün yolaltı keçidlərinin tikintisi aparılır. Həmçinin trassa boyu müxtəlif gərginlikli ekipajlar köçürülür. Yeni Xudafərin Qubadlı Laçın və Xanlıq Qubadlı avtomobil yolları işğaldan azad edilmiş Zəngilan, Qubadlı və Laçın rayonlarının ərazisindən keçir. Avtomobil yolu Qubadlı və Laçın şəhərlərinə daxil olmaqla sözgedən rayonların 30-dan çox yaşayış məntəqəsini əhatə edəcək.